maça sonra. Ha, dördüncü. Futbolcular arası diyerek hiçbir bahisi ancak hal-hazırda hakim Ramil Diniyev işareni verir. Vobay, Vobay'ın zərbəsi və gol! Julius Vobay mükəmməl bir gol görüşün 38-ci dəqiqəsində. Bax, əsl usta hal-hazırda bilindi və bu Neftçinin heyətində aparıcı oyunçulardan biri sayılan Julius Vobaydı. Doğrudan da komanda üçün önəmli olan bir futbolçu. Vacib olan bir futbolçu və məhz usta futbolçu belə məqamlarda önə çıxmalıdır, özünü göstərməlidir. Standart vəziyyəti, Vobayın standart vəziyyətlərdə çox yaxşı oynadığını bilirdik. Yenə cərimə zərbəsini mükəmməl yerinə yetirdi. Fikir verin, təcrübəli Aqil Məmmədov. Demək olar ki, topun qarşısını almaqda aciz idi. Və Neftçi görüşün 37-ci dəqiqəsində hesabı açır. Julius Vobayın qolu ilə. Belə qolu dəfələrlə izləməyə dəyər, çünki çox gözəl qoldu. Premier Liqanın bu turunun ən gözəl qollarından biridir. Sumqayıtda keçirilən qarşılaşma bu oyunda İdman Azərbaycan kanalında canlı yayınlanacaq. Qapıya doğru zərbə və 1-1! 1-1 hesab bərabərləşir. Hesab bərabərləşdi. Nurlan Novruzov ötən turda olduğu kimi bu dəfə də qol müəllifi olur. Görüşün 55-ci dəqiqəsində. Bəli, cinahdan. Zənn edirəm ki, bu Xorvat idi ötürmənin müəllifi. Lukas Mario Xorvat əla ötürmə verdi Novruzova və müdafiəçilərin boş buraxdığı Nurlan Novruzov dəqiq baş zərbəsi ilə hesabı bərabərləşdirdi. Bəli, bu oyunlara hörmətli tamaşaçılar, indi izləyirik qolun təkrarını. Mən isə başqa bir məsələyə toxunmaq istəyirəm. Bu futbolçuya diqqət, yəni yəqin ki, tək biz diqqət yetirmirik. Milli komandamızın məşqçiləri də Topaz Premier Ligasının oyunlarını izləyirlər. İstər Mahmud Qurbanov hal-hazırda baş məşqçi, hücumçudur, mərkəz hücumçusudur və ötən mövsüm də Neftçi üçün bir sıra vacib qolların müəllifi olmuşdu Ruslan Qurbanov. Görək, indi bu dəfə necə olacaq? Qapıya doğru zərbə! 2-1! 2-1! Və Neftçi hesabda önə keçir Araz Abdullayev. Mənə elə gəlir ki, Abdullayev hal-hazırda öz günahını tamamilə yudu. 1-1-lik nəticə cəmi bir neçə dəqiqə davam etdi və Neftçi qarşılaşmanın 62-ci dəqiqəsində hesabda önə keçir yenidən. Araz Abdullayev çox əla bir qol vurdu, ustacasına qapıya göndərdi. İzləyirik, uzaq küncü dəqiq nişan aldı Aqil Məmmədov bu zərbə qarşısında acizdi və heyətə qayıtmasını qolla qeyd edir. Kanalesin gözəl ötürməsi ötürməni etdi. Kove və qol! Özü başlamışdı hücumu və özü də haqlı olaraq, ədalətli olaraq sonluğu qoydu, məntiqi sonluğu qoydu. Çox gözəl qoşuldu hücuma Neftçinin braziliyalısı Kauwe. Qısa ötürmələr komanda yoldaşları ilə, qısa paslaşmalar və sonda Kauwe özü dəqiq zərbə ilə görüşün 85-ci dəqiqəsində 3-cü topu Bakının qapısına vura bilir. Bakının qapısına vur. Enfor da bu episodda xəstəlik etmədi, topu ötürdü, qaytardı Kauwe-yə. Və Braziliyalının dəqiq zərbəsini izləyirik.